Əliyev Əbülfət Mədətoğlu 1959-cu il yanvarın 1-də Dağlıq Qarabağın Xocavənd rayonunun Tuğ kəndindən anadan olub. Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsində təhsil alıb. Araz qəzetində şöbə müdiri, Qarabağ qəzetində və Azərbaycan Ordusu qəzetində müxbir vəzifələrində çalışıb. 1992-ci ildən Ədalət qəzetinin baş redaktor müavinidir. Azərbaycan Respublikası Prezidentinin 21 iyul 2010-cu il tarixli sərəncamı ilə Azərbaycan Milli Mətbuatının inkişafındakı xidmətlərdə görə əməkdar jurnalist fəxri adına layiq görülüb. Səməni nəğməsi, Nilufər Çiçəyi, Dərdini Danışan Adam kitablarının müəllifidir. Salam, Real TV-də Azərbaycanın əməkdar jurnalisti, tanınmış şair, publisist Əbülfət Mədətoğlunun profilidir. Əbülfət mənim hər vaxtınız xeyir olsun. Xoş gördük profil layihəsində. Xoş görüşdük. Tuğ kəndində doğulmuşuz. Bəli. Həmin o kənd hansı ki artıq işğaldan azad edildi və bugün ora rahat gedib gəlmək imkanımız var. Amma maraqlıdır ki, Əbülfət müəllim uşaqlıq dövrünün Tuğ kəndini necə xatırlayır? Mən orada olmuşam, çox gözəl bir yerdir, çox gözəl də havası var. Bəli, çox gözəl vurğuladınız. Tuğ kəndi, mən burada bir gerçəkliyi dilə gətirim jurnalist olaraq. Aha. Kəndə biz cənab prezidentin dəstəsində olub getdik ilk dəfə və o komandada mən də var idim. Tuğdan olan, Xocavənd rayonundan olan ziyalılarla cənab prezidentin Tuğda görüşü idi. İşğaldan azad olandan sonra. Orada qəribə bir ifadə işlətdi, dedi ki, Tuğ Azərbaycanın cənnətidir. Və mən dərhal həmin sözü telefon vasitəsilə Ədalət qəzetinin redaksiyasına çatdırdım ki, qoy qəzetlərdə tirajlansın, bilinsin ki, həqiqətən illər öncə ədəbiyyat adamlarının yazıb, vurğulayıb, Sovet dönəmində qeyd etdikləri həmin o Tuğ kəndinin cənnətliyi artıq ölkə prezidentinin dilindən də bəyan olundu. Həqiqətən siz də dediyiniz kimi gözəl havası, mənzərəsi, necə deyərlər, Allahın öz mübarək qələmi ilə yaratdığı bir güşədir Tuğ. Mənim uşaqlığım o kənddə keçib və 30 ildən sonra 30 ildən sonra bəli, kəndə qayıtma xoşbəxtliyi mənə nəsib oldu. İllərlə yuxuda, xəyallarda, xatirələrdə, dostların, qohumların söhbətində təkrar-təkrar yaşadığım o cənnəti gedib diz qoyub öpə bildim. Sevincin həddi-hüdudu yoxdur. Sevinci ifadə eləməyə mən Azərbaycan dilində söz tapa bilmirəm. Bax, Əbülfət müəllim, bu natamamlıq hissi var da, 30 ilə onu biz hamımız yaşadıq. Xüsusilə də siz həmin torpaqların yetirməsi olan bir şair, publisist kimi, hələ jurnalistika fəaliyyətini qoyuram qurağa. O şiirlərinizdə, publisistikanızda o natamamlıq var idi mi? Yəni, tam özünüzü göstərməyə çalışırdınız, amma Əbülfət Mədətoğlunun içində o natamamlıq var idi. Tuğ natamamlığı, Qarabağ natamamlığı. 30 il mən Tuğda ancaq keçmişlə danışdım. Arxada qalanlarla təmasda oldum. Yenidən mənim xəbərim olmadı ki, Tuğda nə baş verir. Bir dənə hansısa xarici kivilərdən öyrənirdi ki, ermənilər orada nə isə elədi, nə isə uçurtdu, nə isə dağıtdı. Amma gedib görəndə ki, sənin o dünənin artıq o qıratla, əl qumbarası ilə, hansısa bir silahla havaya uçurdulub, dağıdılıb, bu yaşanılması dəhşət olan bir faciədir. İnsan doğulub ki, qrup yaratsın. Şair, publisist və jurnalist. Yəni, şair daha çox çalarları görür, jurnalist gerçəkliyi görür. Necə bunların arasında bir bağlantı yarada bildiniz? Yəni, bu illər ərzində. Hər halda çətindir. Şairlər daha çox romantik olur, amma jurnalistika isə daha çox dəqiqliyi sevir. Bir etiraf edim ki, mən Sovet dönəmindən mətbuatdayım və həyatım böyük adam, Azərbaycanın böyük qələm adamlarının əhatəsində olduğunu mən jurnalistikanı onlardan öyrəndim. Bildim ki, jurnalistika nədir. Amma çalışdığım son 92-ci ildən bu günə qədər çalışdığım Ədalət qəzetində yaradılan mühit millət vəkili, yazıcı, publisist Aqil Abbasın və İradə xanım Tuncayın yaratdığı mühit
mənə imkan verdi ki, şairliyimi orada qoruyub saxlaya bilim. Çünki Ədalət qəzeti azad sözün, azad fikrin qəzetidir. Necə düşünürsən, necə istəsən o cür yaza bilirsən. Və bu mənada ədalətdə işləmək, ədalətdə həm ədalətli sözü demək, həm poetik sözü demək imkanım oldu. Əfəs mənim, mən sizin yaradıcılığınıza baxanda siz elə bir ki, o səni axtarırsınız. Məsələn, ürəyimdəki sənsən, səninlə danışıram. O sən kimdir əslində? O əslində mənim xəyallarımın bir obrazıdır və həm də mənim görmək istədiyimdir. Bilirsiniz, insan nəyəsə əl atmaq, can atmaq, yürümək, tapmaq eşqi ilə yaşayırdı. Mən elə bir səni axtarıram ki, o sən mənlə mənim özüm qədər doğmadı və mənim özüm qədər də dünyanı düşünmək, dünyanı, doğmaları, hər kəsi dəyərləndirmək imkanına malikdir. Amma onu da tapmaq hələ ki, çətin məsələdir. Yəni, onu tapa bilmirsiniz şeiriyyətdə, yoxsa jurnalistikada? Onu əslində həyatımda tapa bilmirəm. Ümumiyyətlə, necə bir ailədə doğulmuşsunuz? Mənim atam, Allah dünyasını dəyişənlər, doğmalarını hamısına rəhmət eləsin. Şəhidlərimiz başda olmaqla, mənim atam dünyasını dəyişib, sıravi əmək adamı olubdur. Anam da evdə, kolxozda işləyiblər hər ikisi. Sonra da ki, təqaüdçü, amma ən dəhşət o olub ki, mənim valideynlərim qaçqınlıq yaşayıblar. Bu qaçqınlıq onların ömrünə balta çaldı ki, bütün həyatlarını sıravi bir əmək adamı olaraq və təsəvvür edin ki, Sovet dönəmi və bunlar da Komünist Partiyasının üzvü, sıravi adamlar. Bunların həyata baxışları tamam başqa idi. Partiya deyib, dövlət deyibsə, deməli belədir. Amma gördülər ki, bu fikir qırıqlığıdır. Dünyada baş verənlərin partiyaya dəxli yox imiş. Partiya başqa bir anlayış imiş. Ona görə də, tutaq ki, mənim mətbuatda çıxan yazılarımı atam 3-cü sinif təhsilli, anam 3-cü sinif təhsilli yazıları oxuyurdular. Əvvəlki əlifba ilə olanları. Elə baxırdılar mənə, deyirdim ki, nə olub? Deyirdim ki, axı bunlar həyatda yoxdur. Bunu nə tər qəzetə yazırsınız? Bizim vaxtımızda Komünist qəzetində belə şeylər yazmırdılar. Nə gerçəkdə o yazılırdı. Çünki onların düşüncəsi, onların dünyası o biri gerçəkliklə idi. Bizim gerçəkliyimiz isə tamam başqadır. Biz kiminsə sifarişi ilə yox, gördüyümüzü yazırıq. Siz gördüyünüzü, sizi təmin, qani eləyən, sizə belə bir, necə deyərlər, impuls göndərənləri efirə çıxarırsınız, çəkib tamaşaçıya göstərirsiniz ki, bu xalqın bunları var, bu kimsələr cəmiyyətə nəyi verə bilərlər. Amma Sovet dönəmində elə deyirdi ki, iki inəkdən, nə bilim, 10 litr süt sağıbsa ya bir qoyundan 3 bala alıbsa dərhal çəkiliş, yayım, mətbuat. Ona görə də mənim rəhmətli atam da o cümlədən anam da düşünürdülər ki, ancaq qəzet belə şeylər yazmalıdır. Bax, bu fikir qırıqlığı onların inancına da təsir edir. Amma siz başqa cür yazırsınız qəzetdə. Bəli, biz başqa cür yazdıq. Biz yazırıq ki, erməni düşməndir. O da mənim, yəni, Tuğda hər kəs bilir, mənim baba evim erməni evi ilə bitişik olub. Orta divar bir olubdur. Divarın o bir üzündə erməni yaşayıb, bu bir üzündə mənim babam, anam bunların evləri olub. Şərihli tikiblər evi. Sovet dönəminin kadrları olub. Və bunlar düşünüblər ki, yəni bunlar bir ailədir. Nətər bir-birinə güllə ata bilər, bir-birinə daş ata bilər. Erməni nətər düşmən ola bilər. Amma sonda hadisələri görəndə, deməli yaşadıqları, onlar üçün, necə deyərlər, bir absurd ordu. Dünənki reallıq bugün yoxdur. Və bu mənada atam həmişə deyirdi ki, bu qəzeti niyə belə çıxardırsınız? Deyirdim, nə olub ki? Deyir, axı, bizim vaxtımızda belə şeylər yazmırdılar. Kimsə kimsə küçədə vurubdu, kimsə, nə bilim, hansısa bir namərd hərəkət eləyibdi. Belə şeylər deyir, onda yazılmırdı, axı, bu yox idi. Yəni, Sovet cəmiyyəti ən yaxşıları reklam eləyirdi, ən yaxşı cəhətləri göstərirdi. Amma indi istənilən qəzeti açın, nə qədər kriminal xəbərlər var. Əlfəz mənim, kifayət qədər ölkədə yeniliklərə imza atmış, Sovet şinelindən çıxmış bir ölkənin ictimai təfəkkürünü dəyişməyə çalışmış və dəyişmiş Ədalət qəzetində çalışmışsınız. Amma olurmudur əksinə?
tutaq ki, yazdıqlarınız, yazmaq istədikləriniz və onu daha doğrusu yazdıqlarınız sizin üçün problem yaratdı. Məsələn, kimlərsə tutaq ki, etiraz edirdi, kimlərsə razılaşmırdı. Çünki ədalət daha çox hər sözü düz ifadə edən bir qəzet olub. Bəli. Ülfət Mədətoğlu maraqlıdır ki, ümumiyyətlə necə adaptasiya olur siz, bax, yeni dövrün mətbuatına maraqlıdır. Belə bir həyat gerçəkliyi var da, bunu nə qədər gizlətsənsə gecikdir, məlum olur. Çünki ən azından qəzetlərin yığılıb saxlanan patifikası var. Kimsə mənim sözümdən sonra gedib Axundov kitabxanasında patifikanı vərəqləyə bilər. Çox çətindir. Mənim üçün də çox çətin olub, ümumiyyətlə qəzet üçün də çox çətin olubdur. Adamlar birbaşa sözü ədalətdə oxuyanda, kimsə haranısa maaşını aldığını oxuyanda inanmayıblar ki, belə bir şeyi qəzetdə yazmaq olar. Sizin poeziyanızla jurnalistikanızı birləşdirən ortaq cəhət nədir? Vətən. Aha, ancaq vətən. Vətən, vətən və... Ümumiyyətlə, Əbülfət Mədətoğlunun vətəni necə bir vətəndir? Yəni, hər bir kəs əslində öz xəyalında canlandırır öz vətənini. Hamımızın eyni vətəni var, amma yaradıcı insanlar tamam fərqli baxır. Əbülfət Mədətoğlu üçün o ortaq cəhət gedirsiniz, vətən. O vətən necədir? Nədən ibarətdir? O vətən mənim boynuma qoyduğu vətəndaş yükü ilə, misiyası ilə şərəfləndirib məni. Havası ilə, suyu ilə, torpağı ilə, bu gözəllikdə dünyaya gəlmək imkanı ilə və ən vacibi də hər şeyi elə hesab edin ki, bir pəncərəni açıb üzümə. Buyur, bax, seç, gör, istədiyin istiqamətə get, istədiyin işin qrupundan yapış, bir azadlıq verib mənə. Özdə müstəqillik qazanandan sonra bu azadlıq biraz da genişlənib. İstədiyini yaza bilirsən, istədiyini deyə bilirsən. Amma bir şair olaraq bu vətən mənə həm də ona layiq olmaq üçün çarpışmağı, vuruşmağı, səngərdə olmağı bir çağırış eləyibdi. Dostlarım da bilir, oxucuların da xəbəri var ki, mən Azərbaycanda ilk Müdafiə Nazirliyimiz yarananda ilk həqiqi hərbi xidmətə çağırılan cəbhə müxbiri təyin olunan bir jurnalist olmuşam. Aha, maraqlıdır. İlk cəbhə müxbiri siz olmuşsunuz. Və ilk cəbhə müxbiri kimi mən Xalq Ordusu qəzetinin döyüş bölgəsinə göndərilmişəm. Özdə öz ərzəmlə müraciət eləmişəm hərbi komissarlığa və rəhmətli Valeh Bərşadlının Müdafiə Nazirliyi olduğu dönəmdə mən cəbhə müxbiri kimi bütün cəbhə bölgələrinin hamısını gəzib dolaşmışam və bugün Azərbaycanın ordusunda xidmət edən neçə-neçə generallar o vaxtı adi kiçik rütbələrdə olan zabitlər idi ki, hamısından da ünsiyyətdə olmuşuz. Və hamısı ilə də görüşmək mənə nəsib olubdu. Yaşar Aydəmirovdan tutmuş, buradan salamlayıram cənab generalı. Digərlərini də adlarını çəkmirəm. Hamısı ilə mənim təmasım olub, görüşmüşəm, müsahibələr almışam, informasiyalar. Sualınıza cavab olaraq deyim ki, mənim bəxtimə düşüb ki, hətta Müdafiə Naziri məni cəzalandırıb da, Rəhim Qaziyev, mənə hərbi dildə desək, qabaq cəzası da veriblər ki, mən informasiyanın, nazirin dilindən çıxan informasiyanın yanlış olduğunu birbaşa həmin vaxtı mətbuat xidmətinə rəhbərlik edən Leyla Yunusa zəng vurub demişəm ki, cənab nazirə verilən informasiya və onun Milli Məclisdə söylədiyi fakt doğru deyil. Və buna görə sizi həbs elədilər. Və məni cəza verdilər ona görə. Aha, yəni demokratiyadan danışan insanlar hansısa bir tənqidə görə jurnalisti həbs edirlər. Bəli, mənə daha vaxt verdilər və sonra da ordudan təxris elədilər. Təxris elədilər. Bax, siz, Əlfət mən, maraqlı bir məqamat oxundunuz ordu məsələsinə. Siz o dövrün doğrusunu görmüşsünüz təbii ki. Nizamsızlıq, pərakəndəlik, müstəqil silahlı qruplaşmalar və bugünün də qüdrətli, fenomenal ordusu var. O dövrü istəyirik danışaq ki, yəni 92-93-cü illərdə cəbhə bölgəsində olanda yəni düşünürdünüzmü ki, nə üçün bizim bəxtimizdə məhz bu hadisələr düşür və ümumiyyətlə, ordu nə üçün bu vəziyyətdədir? Nə üçün ordunun komandanlığı
kağız üzərində var, amma reallıqda isə heç bir komandanlıqdan söhbət gedə bilməz. Kavram əlməzim, mən hələ... Çünkü bizim maraqlı məqama toxunduz, ona görə artıq bu məsələni biz deyirik, daha dəqiq tamaşaçılara danışaq. Hələ Dağlıq Qarabağda hadisələr başlayanda, 8-ci ilin fevral ayının 3-ündən hadisələr başlayanda, mən könüllü olaraq Qarabağda işləməyə getmişim. Və baş verən hadisələrin demək olar ki, çox böyük hissəsinin canlı şahidi olmuşam. Hətta bugün bizim qürur yerimiz olan artıq indi Qarabağ komandasının oyunu keçiriləcək Xankəndində. Bəli, Xankəndində dəfələrlə Palyanıçkanın idarə elədiyi qurumda, tədbirlərdə, iclaslarda iştirak eləmişəm və mətbuata yazılar yazmışam bununla bağlı. Hətta o vaxtı bir yazı yazmışdım. Xankəndindən Bakı görükmür. Yazının adı belə idi. O yazıya görə də bir balaca narazıçılıq oldu ki, necə yəni görükmür? Mən də dedim ki, burada ayrı bir dövlət yaranıbdı. Bakını görmürlər bunlar. Və zaman da sübut elədi ki, bizim yazdığımız yazılar həqiqəti ifadə edibdi. O ki, qaldı orduya. Birinci Qarabağ müharibəsində şəhid olan oğullarımızın hər birinin haqqı onları o durumda qoyub, onları o duruma gətirib çıxardanların boynundadır. Elə igidlər tək başına döyüşürdülər ki, onların döyüş cəngavərliyini ifadə eləmək mümkün deyil. Birbaşa gedirdilər ölümün üstünə, vətən sevgisi ilə. Amma rəhbərlik yox idi. Hərənin dəstəsi öz başına gedirdi. Hər kənd özünü qoruyurdu, hər rayon özünü qoruyurdu. Bilən yox idi ki, kim nə vaxt, hansı posta dayanacaq, kimi harda gözləməlidir, kimə dayaq durmalıdır. Əhməd mən, ürəyinizdə olan hər bir şey yazmışsınız, yoxsa... Yox, yox yazmamışam. Bəzilərini yazmağa ehtiyat edirəm. Belə ki, tutaq ki, mən hərbi hissələrə gedəndə, döyüş vaxtı, söhbət elədiyim əsgər, müsahibə götürdüyüm əsgər 5 dəqiqə sonra o biri səngərdən qayıdanda görmüşəm ki, şəhid olubdur. Onun son sözünü mən bugün də özümlə içimdə daşıyıram. Onu necə yazıb, onun valideyninə necə çatdırmağı. Çünki o uşağı, o əsgəri küçədən tutub gətirmişdilər. Avtobuslara yığıb gətirmişdilər səngəri. Onlar müharibənin nə olduğunu, silahın nə olduğunu bilməyən cavanlar idi. Ona görə onları yazmağa həqiqi mənada qorxuram bəzən. Amma elə şeylər də var ki, onu yavaş-yavaş artıq qeyd edirəm. Ömür imkan versə, yəqin çox olardı, nə vaxtsa işıq üzü görər. Şair və jurnalist. Yəni, bugünün prizmasından baxanda daha çox Əbülfət Mədətoğlu cəmiyyətə hansı Əbülfət Mədətoğlu olaraq daha çox lazımdır? Yəni, cəmiyyətin sizə əks reaksiyası daha çox şair olaraq, yoxsa daha çox jurnalist olaraq? Bugün yazılı media biraz arxa plana keçdiyindən, yəni hər kəs saytlarla və ekranla təmasa daha çox üstünlə gedir. Amma dünyada belə deyil, dünyada qəzetlər populyardır. Bəli, bizdə tərsi nədir? Biz həmişə çırmanırıq, keçməyə çay gəlmiş məşhur Misra şehirdə deyildiyi kimi. Ona görə indi mənim daha çox poeziya təqdim eləyir və haqqımda yazılan yazılarında, kitablarımla bağlı söylənən fikirlərin də böyük əksəriyyətində poeziya xüsusi çəkiyə malikdir. Amma 90-cı illərin axırlarından 2000-in əvvəllərinə qədər bütün dost tanış Ədalət qəzetinin adından söhbət düşəndə bugün də bəzən xatırlayırlar, Ədalət Əbülfət deyirlər. Əbülfətin qəzeti, Ədalət qəzeti. Belə bir fikir var. Səsləndirirlər hərdən bir. Və mən düşünürəm ki, bir söz adamı olaraq hər iki sahədə çalışmışam ki, Əbülfət Mədətoğlu olduğumu qoruyub saxlaya bilim. Məhz jurnalist olaraq, hansı yazınız sizin həyatınızda dönüş nöqtəsi olub? İstər şeiriyyətdə olsun, istər jurnalistik adamı, məhz bu yazı Əbülfət Mədətoğlunun həyatını dəyişdi. Mənim özüm üçün, ümumiyyətlə, bu evladın
hamısı valideyn üçün əzizdir. Yazı da yazı adamının bir evladıdır. Bir fikir söyleyeyim size, belki de garibə gelecek. Benim her yeni kitabım çıkanda, ben mətbəədə kitabı götürüp öpürüm. Dostlar bilir, o bilmeyenler o dəqiqə deyirlər ki, müəllim ne olub birinci kitab dedi ki, belə, deyirəm başa düşmədim. Evladın birincisini öpürlər, ikincisini öpürlər. Evlad evladdır. Neçənci olmağından asılı olmayaraq. Amma o dediyiniz fikirlər ki var, mən tutaq ki özümün mükafata layık görülmüş Bakıdan Tuğa avtobus getmir. Belə bir yazı yazmışdım. Media mükafatını verdiler o yazıya. Orada yine vətənlə bağlı. Bəli, orada Miri sonunda Cedir'in sonunda Miri mürtəzə içərisində vermişdim. Ki yəni gedə də bilər də. Sonluğu açıq saxlamışdınız. Ki bəli gedə də bilər. Bugün üçün. Bəli. Artıq Bakıdan Tuğa avtobus gedir. Bəli. Yol açılıbdır. Əlbət mənim təşəkkür edirik maraqlı müsahibiyə görə və ən əsası sizə can sağlığı arzulayırıq. Var olun. Mən sizin kollektivə, çəkilişdə iştirak edənə və elə etməyənə, şərait yaradan hər kəsə minnətdaram. Ən vacib odur ki, real var. Bir daha təşəkkür edirik. Çox sağ olun. Real TV-də Azərbaycanın əməkdar jurnalisti, tanınmış şair, publisist Əbülfət Mədətoğlu'nun profili idi. Və çəkilişə göstərdiyi köməyə görə Nizami Kino Mərkəzinə dərin təşəkkürümüzü bildiririk. Dünya premyeralarının əsl vaxtıdır və siz də Nizami Kino Mərkəzinə gəlib ən son filmləri burada izləyə bilərsiniz. Salamat qalın.